Ya Allah, hörmətli izləyicilər, sizləri Abşeron rayonu Məhəmmədli qəsəbəsindən salamlayıram. Belə bir gözəl və kvadratı geniş 3 otaqlı kupçalı ev satışa çıxıb. Qiymət super bir rəqəmdir. Həqiqətən çox gözəl bir rəqəmə satışa çıxıb. 2 sot 700 ya 600 torpaq sahəsində tikilib. Kvadrat da genişdir, həyətyanı sahəsi də gördüyünüz kimi rahat bir 4 maşın rahatlıqla daxil olur. Gül ağac əkmək üçün yer də saxlanılıb. Qiymət həqiqətən bu ev üçün super bir rəqəmdir. İstəyirəm evin qiymətini qeyd edim. Özünüz də görəcəksiniz ki, həqiqətən çox gözəl bir rəqəmə satışa çıxıb. Qiymət olaraq, hörmətli izləyicilər, qiymət olaraq gördüyünüz bu kupçalı ev 73 min manatdan satışa çıxır inşallah. 73 min manatdan. Real alıcıya qiymətdə endirim də olunacaq. Daxil oluruq evə. Bir də qeyd edirəm, kvadrat həqiqətən genişdir. Koridor sistemindən daxil oluruq. Burada xanımların çox sevdiyi bir yer mətbəx. Bu bir yataq otağıdır. Bu gördüyünüz evin ikinci bir yataq otağıdır. Evdə tamamlanma işi gedir. Maşallah, qonaq otağı çox genişdir də, yəni qonaq otağı. Həqiqətən çox genişdir. Burada da evin sanuzeli. Əlaqə nömrəm səhifəmdə qeyd olunub. Fikir ciddiliyi varsa mənimlə əlaqə saxlayın. Hər büdcəyə uyğun satışda evlərimiz var. Videonu izlədiyiniz üçün təşəkkür edirəm.